Özbəkistanda Turon kitabxanasında Qarabağ Azərbaycan Mədəniyyətinin İncisi adlı kürsə açılıb. Açılış mərasimində Özbəkistanın tanınmış elm, mədəniyyət, ictimaiyyət xadimləri, Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyəti, Özbəkistanın Yazıçılar Birliyinin rəhbərliyi, yerli azərbaycanlılar və jurnalistlər iştirak ediblər. Kitabxanada yaradılan Qarabağ kürsəsində Azərbaycan mədəniyyətinin beşiyi olan Qarabağ diyarının mədəni irsi abidələrin maketi, milli xalçaları, tanınmış Qarabağlılar, hər iki ölkənin xəritələri, suvenirlər, Qarabağa dair çoxsaylı nəşrlər, musiqi alətləri və fotolar nümayiş etdirilir. Bugün Azərbaycanın ədəbiyyatı və mədəniyyəti kürsəsinin açılış mərasimi keçirilir. Biz bugünkü tədbirdə bir daha Qarabağın Azərbaycanın gözəl bir bölgəsi kimi necə böyük tarixə, mədəniyyətə, ədəbiyyata malik olduğunu şahid olduq. Biz onu da bildik ki, Özbəkistanda da çox sevilən dahi Üzeyir Hacıbəyov Qarabağın yetişdirməsi imiş. Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinə dərin minnətdarlığımızı bildiririk. Açılış mərasimində Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən hazırlanan Azərbaycan Qarabağ Sülh və Qələbə üçün oxu musiqi layihəsində nümayiş etdirilib. Klipdə 30-dan çox gənc özbək musiqiçi Qarabağa dair musiqilər ifa ediblər. Mənə bugün Azərbaycan. Bugün Turan Kitabxana İnformasiya Mərkəzində Azərbaycan mədəniyyətinə həsr olunan Gürşənin rəsmi açılışı oldu. Əlbəttə, tədbirlər o qədər maraqlı təşkil olunub ki, biz hamımız Azərbaycanın Qarabağ bölgəsinin hər tərəfli tarixi, mədəniyyəti, ədəbiyyatı haqqında məlumat aldıq. Bu çox maraqlıdır. Qarabağın mərkəzi Şuşadan bu qədər tanınmış şəxsiyyətlər çıxıb. Bir şəhərdə 250-yə yaxın abidə var. Gənclərimiz bu Gürşəni ziyarət edəcək və gələcəkdə Azərbaycanı daha yaxından öyrənmək imkanı qazanacaq. Azərbaycan mədəniyyətinin ədəbiyyatının bir bürçəyi açılıbdır. Bugün Azərbaycan mədəniyyəti və ədəbiyyatı gürşəsinin açılışı keçirilir. Gözəl və maraqlı tədbirdir. Biz Azərbaycanın hər bir regionun özünün gözəl xalçaçılıq məktəbinə sahib olduğunu bilirik. Qarabağ xalçaları, milli mətbəxi, xüsusilə də əyani nümayiş etdirilən Qarabağ libasları böyük maraqla qarşılandı. Azərbaycan-Özbək ədəbi mədəni əlaqələrinin uğurla inkişaf etdiyi günlərdə bu cür güşələrin açılması gənclərimizə dostluq əlaqələrimizi möhkəmləndirmək üçün daha da geniş imkanlar yaradır. Qeyd edək ki, 100 ildən çox tarix olan Turon kitabxanası Özbəkistanın aparıcı kitabxanalarından biridir.